Məsnəvi Azərbaycan ədəbiyyatında çox işlənən janrlardan biridir. Məsnəvi ərəb sözü olub, içilik mənasını ifadə edir. Lakin bütün içilikləri məsnəvi ola bilməz. Məsnəvi A, B, B, C, C, D, D və s. şəklindədir. Məsnəvinin bir-biri ilə qafiyələnən beytində demək olar ki, fikir tamamlanır. Bu şeir şəklinin belə sadə quruluşa malik olması şairə hadisəni, nəzərdə tutulan əhvalatı daha geniş danışmağa imkan verir. Ona görə də klassik poemalarımız məsnəvi şəklində yazılmışdır.